Türkiye'nin Qarabağ'a gelmesi Rusya ile birlikte sülhü təmin etmesi region için çok mühim bir haldır. Bu sözleri redaktor Azı politolog Fikret Sadıqov Türkiye'nin Qarabağ'a sülh məramlı missiyası ile gelmesinin regiona təsir haqqında danışarken deyib. O, Türkiye'nin gelmesi ile regionda bir çox müsbət tərəfi değişikliklerin olacağını bildirib. Türkiye nüfuzlu dünyada söz sahibi olan bir ülkedir. Elbette ki, kardeş ülkenin Qarabağ'a gelmesi burada Rusya ile sülhə nəzarət etmesi müsbət haldır. Həmçinin Türkiye'nin Qarabağ'da olması ümumilikdə region için önemli bir məsələdir. Bildiyimiz kimi, əvvəllər regionda təkcə Rusiyanın sözü keçirdisə, artık Türkiye'de burada söz sahibi olacaq, regionun inkişafında müəyyən addımlar atacaq. Deyə bilərəm ki, Azərbaycanın qələbəsi və Türkiye'nin Qarabağ'a gəlməsilə regionda bir çox mühüm dəyişikliklər olacaq. Politolog Türkiye'nin Azərbaycana dəstəyindən də danışıb, Türkiye Azərbaycan üçün həm siyasi, həm də hərbi baxımdan çox önəmli bir ölkədir. Türkiye'nin Azerbaycanlı yaxınlığı, rəsmi Anakaranın Dağlıq Qarabağla bağlı mövqeyi Rusiyanın bu münaqişəyə açıq şəkildə müdaxil etməsinin qarşısını aldı. Bu dəstək müharibənin bitməsinə qalan ərazilərin sülh yolu qaytarılmasında önəmli rol oynadı. Əlbəttə, işğalda olan ərazilərin çox hissəsini Ali Baş Komandan İlham Əliyevin nəzarəti altında Azerbaycan ordusunun uğurlu əks-hücum əməliyyatı ilə azad edilib. Bizim hərbi və siyasi gücümüz kifayət qədər çoxdur. Bu heç kimə sirr deyil. Amma müharibə vəziyyətində güclü dövlətlərin dəstəyi çox önəmlidir. Qardaş ölkə Türkiyə açıq şəkildə Azərbaycandan xalq lavasına dəstək oldu. Əlbəttə ki, bu dəstək bizim qələbə qazanmağımızda önəmli rol oynadı. Yaşasın Azərbaycan, düşmənə ölüm. Düşmənə ölüm arzu edənlər şərhdə yazsın. Hörmətli izləyicilər, sizlərdən videonu bəyənmənizi xahiş edirəm. Ermənilər bu tərs videoları dislike edir. Ermənilər üçün Qarabağda yaşayış yeri tapılmır. Publika az xəbər verir ki, xüsusilə problem Xocalı rayonu ərazisində yaranıb. Belə ki, rayon ərazisində qaçqınların sayı çoxalıb. Sputnik Ermənistanı açıqlamasında Xocalı rayonunun administrasiya sədrinin muavini Armen Mangasaryan rayon ərazisində 2230 nəfərin qaçqın düşdüyünü və onların Ermənistana göndərildiyini bildirib. O, Şeyli və Xaçındərbətli kəndlərinin boşaldılmasından sonra buradan 400 nəfərin çıxacağını deyib. Ermənilər üçün əsas problem yaşayış yerləridir. Belə ki, Xocalı Ağdam ərazilərindən çıxarılanları Xankəndiyə köçürmək mümkün olmur, çünki həmin ərazidə Şuşa və Hadrutdan gələn ermənilərin yerləşdirildiyi bildirilir. Üstəlik, Mangasaryan Ermənistandan Qarabağa geri qayıdan ermənilərin bir hissəsinin də ev tapmaqla bağlı problemlərinin ortaya çıxdığını bildirib. Laçın və Kəlbəcər rayonlarını İrəvanın qanunsuz yerləşdirdiyi insanların da buradan çıxmaqla bağlı problemləri yaranıb. Qarabağ bəyanatına əsasən bu bölgələri tərk etməli olan erməniləri yüklərin daşınması ilə bağlı Ermənistanın heç bir qurumu yardım etmək istəmir. İnsanların müraciətlərinə rəğmən dövlət qurumları günahı bir-birinin üzərinə ataraq cavabdeh olmaqdan boyun qaçırırlar. Problem təkcə dövlət qurumları yox, özəl qurumlarla da bağlı yaranır. Dövlətdən heç bir dəstək ala bilməyən ermənilər öz pulları ilə yük avtomobilləri də tapa bilmirlər. Belə ki, onlara bunun üçün deyilən qiymət çox bahadır. Azərbaycan Fövqəladə Hallar Nazirliyi Mülki Müdafiə Qoşunlarının komandanı İlham Abdullayev 20 noyabrda Şuşa şəhərində Rusiya Federasiyası Fövqəladə Hallar Nazirliyi Beynəlxalq Fəaliyyət Departamentinin rəisi Vladimir Solovyovla görüşüb. Yeni Avaz.com xəbər verir ki, görüşdə Azərbaycanın Dağlıq Qarabağ bölgəsində humanitar məsələlər, o cümlədən elektrik enerjisi, qaz təchizatı və rabitə xətlərinin bərpası məsələləri müzakirə edilib. Tərəflər əməkdaşlığın davam etdirilməsi məqsədilə mütəmadi əlaqə saxlanılması barədə razılığa gəliblər. Ermənistan mətbuatında ölkənin yeni təyin olunan Xarici İşlər Naziri Aravazyanla bağlı qalmaqalı faktlar yayılıb. Yeni Avaz.com xəbər verir ki, bu barədə Yerevan Dodai portal məlumat yayıb. Məlumatda bildirilir ki, 1996-cı ildən Xarici İşlər Nazirliyində çalışan Ayvazyan diplomatik korpusun ən qalmaqalı kadrlarından biri olub. Qeyd olunur ki, səfir olduğu dövrdə Ara Ayvazyan diplomatik nömrə nişanlı avtomobillərin alqı-satqısı ilə məşğul olub. Lakin bu, onun tərcümeyi halındakı ən biabırçı epizod deyil. 23 aprel soyqırımın ildönümü ərəfəsində Türkiyənin Argentinadakı səfirinin dəvətini qəbul edib və heç kimə demədən Türkiyə səfiri ilə içki içməyə gedib deyə Yerevan Dodai portalı yazıb.
Məlumatda bildirilir ki, Xarici İşlər Nazirliyi başçısı ilə bağlı başqa bir biabırçı epizod odur ki, Ara Ayvazyanın sürücüsü səfirliyin seyfindəki pulu oğurlayıb və hamı onun yerini bildiyi halda Ayvazyan ailəsinə yaxın olduğu üçün cinayətkarı cəzalandırmaq üçün heç bir şey edilmədi. Daha sonra qeyd olunur ki, İspan dilində nəşr olunan La Septima jurnalının 2008-ci ilin yanvar sayında Diplomatik Qaçaqçılıq adlı məqalə yayımlanıb. Həmin məqalədə Ara Ayvazyan Nigeriya, Pakistan, Çili, Fas, Boliviya və Belarusiya kimi müxtəlif ölkələrdən olan təxminən 13 diplomatla birlikdə bahalı avtomobillərin satışında iştirak edib. La Septima jurnalı yazıb ki, diplomatların cinayət sxemini həyata keçirmək üçün diplomatik toxunulmazlıqlarından istifadə ediblər. Noyabrın 21-də Bakıda və Abşeron yarımadasında buludlu hava şəraitinin üstünlük təşkil edəcəyi, gün ərzində yarımadanın bəzi yerlərində yağış yağacağı ehtimalı var. Mülayim cənub-şərq küləyi əsəcək. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə havanın temperaturu Abşeron yarımadasında gecə 6-9, gündüz 10-12, Bakıda gecə 6-8, gündüz 10-12 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 765 mm civə sütunu, nisbi rütubət 65-75% təşkil edəcək. Noyabrın 21-də Azərbaycanın rayonlarında arabir yağış, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Arabir duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2-7, gündüz 8-12 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə, gündüz 1-3 dərəcə şaxta olacaq. Tipi meteoroloji proqnoz. Noyabrın 21-də Abşeron yarımadasında tutqun və rütubətli hava şəraitinin üstünlüyü gözlənilir ki, bu da meteoəsas insanlarda narahatlıq hissi yarada bilər. Xəbərdarlıq. Noyabrın 23-ü gün ərzində Bakıda və Abşeron yarımadasında hava şəraitinin qeyri-sabit keçəcəyi, şimal-qərb küləyinin 15-20 bəzi yerlərdə arabir 23-25 müstəqiq güclənəcəyi, yarımadanın bəzi yerlərində arabir yağış yağacağı gözlənilir. Ölkə ərazisində qeyri-sabit hava şəraitinin noyabrın 23-ü axşama dək davam edəcəyi, fasilələrlə yağış, dağlıq və dağətəyi rayonlarda qar yağacağı, bəzi şərq rayonlarında intensiv olacağı gözlənilir. Qərb küləyi noyabrın 23-ündə arabir 15-20 ayrı-ayrı yerlərdə arabir 23-28 müstəqiq güclənəcək. Xəbər verdiyimiz kimi, Prezident İlham Əliyev sərəncamı ilə Danıq Canpolad Aloğlu Daxili İşlər Nazirliyinin Polis Akademiyasına yeni rəis təyin edilib. Yeniyavaz.com xəbər verir ki, Danıq Canpolad 1981-ci ildə Balakənd şəhərində anadan olub. 2003-cü ildə Bakı Dövlət Universitetinin Hüquqşünaslıq Fakültəsinin bakalavr pilləsini, 2007-ci ildə isə həmin fakültənin magistraturasını fərqlənmə diplomları ilə bitirib. 2004-cü ildən Dinin Polis Akademiyasının Cinayət Hüquqi Kafedrasında müəllim kimi işə başlayıb. 2005-ci ilin noyabr ayından 2019-cu ilin avqust ayına kimi Dinin istintaq orqanlarında müstəntiq, baş müstəntiq şöbə rəisinin müavini, şöbə rəisi və baş idarə rəisinin müavini vəzifələrində çalışıb. Prezidentinin 01.07.2010-cu il tarixli 988 nömrəli sərəncamı ilə Vətən uğrunda medalı ilə təltif edilib. Danıq Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin İstintaq Şöbəsinin rəisi olub. Daha sonra Baş İstintaq və Təhqiqat İdarəsinin rəis müavini olub. 26.08.2019-cu ildən Dinin Polis Akademiyasının rəisinin birinci müavini vəzifəsində xidmət edib. Ailəlidir, iki övladı var.